لكم منا عذاب أليم. قالوا تاركم معكم من ذكرتم بل أنتم قوم مسرفون. Neft milyonçusu Ağımsan Ağayev ve nəvəsi Solmaz xanım 2015-ci ilin mayın 17-sində haqq dünyasına qovuşdu. Solmaz xanımın vəfatının birinci il dönümü bu il mayın 28-sində Heydər məscidində keçirildi. Mərasimdə Solmaz xanımın yaxınları, qohum və qonşuları iştirak edirdi. Tarixdən bəllidir ki, neft maqnatı Ağımsan Ağayev Bakının arxitekturasına 98 tikilləri ilə gözəllik verən milyonçulardan birincisi olub. Bu günləri ağır gəlir. Bu sözü danışmaq ki, Solmaz həyatda yoxdur, əmi də yoxdur, əmi arvadı da yoxdur, əmi uşaqları da yoxdur. İndi onların yerində bir Dilarə qalıb, Allah onu əvəz eləsin. Onların hamısının əvəzinə Dilarə bugünkü gün var və bugünə sönür. Allah elə bugünkü günü qəbul etsin və rəhmət etsin. Çox sağ olun, görürüz. Özlərini dırnaq arası Ağa Musan Ağayev və nəvəsi kimi qələmə verən şəxslərin yazılarını təhqir kimi qəbul edən Solmaz xanımın Ağa Musa fəaliyyətinin tədqiq edilməsində rolu danılmazdır. Məşhiyyət ziyarətində olan Solmaz xanım, prezident təqavüçüsü, Əsrizadələr Məclisinin üzvü və sülh səfiri olub. O, ictimaiyyətdə də hər zaman fəal olub. Bugün prezident təqavüçüsü, Azərbaycanda 12 milyonçudan biri olan Böyük ictimai xadim, xeyriyyəçi, Ağa Musa Nağıyevin nəvəsi, Solmaz Nağıyevanın anın gününə yığışmışam. Bir ildir ki, Solmaz xanım aramızda yoxdur. Allah Solmaz xanımın yerini beşdirsin, əzizlərini səsəbi dilərim. Saflığı və qeyrəti ilə seçilən Solmaz xanımın övladları həyatda lazımi yer tutdular. Hər biri ali təhsilə yiyələndi. 4 övladından 10 nəvə payı olan Solmaz nənəyə onların 8-inin toyunda qol qanad açmağı nəsib oldu. Qucağına 16 nəticə aldı. Bugün biz Solmaz xanımın il məclisində yığışmışıq. Allah Solmaz xanıma qəm-qəm rəhmət eləsin. Mən Solmaz xanımı uşaqlıq günlərimdən tanıyıram, uşaqlıq illərimdən tanıyıram. Yəni ki, ailələrlə tanış olmamışdan, qohum olmamışdan qabaqdan. Solmaz xanım çox fədakar ana idi, çox gözəl nənə idi, çox gözəl insan idi. Çox gözəl ailə başçısı idi, xanım idi. Yeri cənnətli olsun, yeri məkanlar nurla dolsun, nə deyə bilərəm ki, Allah rəhmət eləsin. Mən demək istəyirəm ki, Tamila xanım mənim budan Gülüm xanımın anası. Solmaz xanım uzun müddət rəfiqə olublar. O gələk dostluğu mənim ailəmin, oğlumun ailəsinin təməl daşının qurulmasında böyük bir oğlu. Bugün Tamila xanım da ölümündən vəfatından 12 il keçir. Hər iki rəfiqələri Solmaz xanım, Tamila xanım, rəfiqələri cənnətli olsun, cənnətli olsun, cənnətli olsun. Bütün bunlar Solmaz xanımın ömür payına düşdü. Arzuları tükənməyən, daima yaşamaq, yaratmaq fikri ilə yaşayan Solmaz xanım 100 yaşına çatacağına çox inamlıydı. Hətta ölüm yatağında onun ürəyindən sanki bu sözlər keçirdi. Ölmək istəmirəm, yaşamaq istəyirəm. Dilarə xanımı nə qədər şux, güləriz, hərəkətli, enerjili gördüyüm halda Solmaz xanımı görəndə o ağır, sambalı, kübar, dəblə giyinmiş, sözünü yavaş-yavaş danışan bir xanımla tanış olduğunu gördüm. Rahat uyusun, Solmaz xanım, gəni-gəni rəhmət eləsin və Respublika Qadınlar Cəmiyyətinin 75 min üzvü adından onun ailəsinə, evladlarına, nəvə nəticələrinə və şəxsən sizə başsağlığı. Təşəkkür. Vəfatının birinci il dönümü onun 85 illik yubileyi ilə bir ilə düşdü. O həyat yaşı ilə yaşayan bir insandır. İndi bugün biz onun 85 illik yubileyinə görüşmüşük. Biz onu yad edirik, yığışmışıq da. Və burada oturanların hamısı, mən bilirəm ki, onu sevir, sevəcək və ömrü boyu yadda saxlayır. O, unudulmaz bir insandır. Allah ona rəhmət eləsin, qanı İl dönümü məclisində onun keçdiyi ömür yolunu nəzər salan və bütün olub keçənləri onunla birgə yaşayan bacısı Dilarə xanımın söylədiyi sözlər hamını riqqətə gətirdi. O dedi, Solmaz, bacım, dünyanı dəyişsən də səni sevənlərin qəlbində 100 ildən də çox yaşayacaqsan. Çünki sən əməllərinlə çox şey qazanmışsan.
ehtiyacı olanlara əl tutmusan, xeyriyyəçilik etmisən, həc və məşə ziyarətinə gedənlərə maddi köməkliyini əsirgəməmsən. Sən bir cənnət quşu idin. Cənnətə düşdüyünə heç də şübhəm yoxdur. Çünki sən hələ sağ ikən, istən keçən əməllərinlə cənnəti qazanmışdın. Allah səni rəhmət eləsin. Videoçarxın ssenarisini hazırladı. Ağa Musa Nağıyev adına Milli Dəyərlərin Qorunması Təşkilatının sədri, Solmaz xanımın bacısı Dilarə Ağa Musa, rejissor-operator Taryer, mətni səsləndirdi Tural Orucov.